Hörmətli izləyicilər, gördüyünüz bu mənzili 84 kvadrat metrdir. Bütün əşyaları ilə birlikdə sizə təklif edirik. Bütün mebel və texnika satış zamanı mənzildə qalacaq. 85 min manat ödəməklə bax bu gördüyünüz 84 kvadrat metrlik mənzilə sahib ola bilərsiniz. Və nə qədər mebel və texnikası varsa mənzilin, hər biri satış zamanı mənzildə qalacaq. Giriş qapısı buradadır. Giriş qapısından daxil olan kimi solda böyük bir boşluq var. Tavana qədər giriş mebel yığa bilərsiniz. Koridor, hamam otağı və mətbəx bütövlükdə isti döşəmədir. Sol tərəfdə görürsünüz, belə bir boşluq, tavana qədər imkan var giriş mebeli yığdırmaq üçün. Dəhliz çox genişdir. Sağda hamam sanuzelidir. Bütün aksesuarlar tam şəkildə quraşdırılıb. Mənzildə hal-hazırda yaşayış var. Çox səliqəlidir. Təmirdən sonra qısa bir müddət, demək olar ki, müddətdir ki, istifadə edirlər. Mənzilin iki eyvan sahəsi var. Həm zaldan, həm də yataq otağından eyvana çıxış var. Bu eyni eyvan sahəsidir. Digər eyvan sahəsi isə mətbəxdən çıxışı olan eyvan sahəsidir. Kondisioner, kombi xəttləri, radiatorlar, hər bir şey var mənzildə. Burada isə yerləşdirilib mənzilin yataq otağı. 3 ədəd çarpayı qoyulub, görürsünüz. Hələ burada da bax belə bir böyük dolab yığılıb. Eyvana çıxışı var. 85 min manat verirsiniz, 1500 manat da 52 ay ödəməklə bu mənzilə sahib olursunuz. Burada mətbəxidir, bütün texnik avadanlıqlar üzərindədir və qarşısında eyvanı var, döşəmə isti döşəmədir. Qiymət, deməli, ilkin ödəniş 85 min, aylıq ödəniş 1500 manat 52 ay müddətinə. Sağ olun, salamat qalın.